Hal-hazırda posta yaxınlaşan bir təcil yardım maşını var. Yoxlanış gedir. Müəllim, zəhmət olmasa tibbi maskadan istifadə edin. Şöyrək yeyir, nə olur? Olmaz axı. Takın maska takın. Olmaz müəllim, takın. Maskabızı takın, zəhmət olmasa. Şəxsiyyət vəsqabızı təqdim edin. Telefonda var. Üstündə yoxdur telefonda. Sizin müəllim, araşımız var. Yox, hələ mal almamışıq, sabah götürəcək. Xəstə gətirmişdi də, ona görə iş gününə düşmədi. Müəllim də şəxsiyyət vəsiqəsi təqdim edir. Ambulansı yoxdan olur, içinə bax. Axşamınız xeyir olsun. Xəstə var, atıq alır. Yox, xəstə gətirmişdi, qoyub qayıdırıq. Zəhmət olmasa bir dənə açardız, baxaq. Olar. Bir dəfə xəstə var, buyurun, baxın. O tərəfdən baxaq, o tərəfdən. Yox, ehtiyac yoxdur, elə yerində bu çəkdir. Salam verir. Siz kimsiniz, hara yersiniz? Biz həssən qoyub qayıdırıq. Qeydiyyatlarımız aradır, şəxsiyyət vəsiqələrimizi təqdim edin. Proqramdır, şəxsiyyət vəsiqələrimizi. Xəstəniz var, yoxsa siz qayıdırıq? Xəstəni, xəstə ağır vəziyyətdədir, xəstəxanaya yerləşdirib qayıdırıq. Qayıdırsınız, xəstəni yerləşdirib qayıdırıq. Saat neçədə Lakin sərnişinlərin qeydiyyatı rayon olduğu üçün, hər iki sərnişin Qobustan olduğu üçün gedməklərində heç bir problem yoxdur. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Hörmətli sürücü, siz niyə bildirirsiniz ki, avtomobilin arxası boşdur? Boşdur, dedim, xəstənin adamıdır da, xəstəyə qoydu. Təhvil vermişik xəstəxanaya qayıdırıq. Gələn dəfə daha diqqətli olun, zəhmət olmasın. Buyurun, gedə bilər. Sağ olun.
de senedinize bakıyorum. Sağ olun.